Vaxtınız xeyir, Əmlak kanalının izləyiciləri. Vaxtınız xeyir. Əmlak ekspertimiz Hafiz Salahovla birlikdə daha bir gözəl mənzildə, bir otaqda salamlayırıq sizi. Sizi salamlayırıq Nizami rayonu ərazisindən. Deməli, mənzilimiz yerləşir Nizami rayonu Çobanzadə küçəsi Oskar Şahlısının yanında. 17 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Ölçüsü isə 70 kvadrat metrdir. Və bir otaqdan iki otağa düzəlibdir. İndi bir gəzək otaqlar nəsiz tanış edək. İlk öncə deməli, giriş hissədə, giriş hissədə belə bir balaca. Qarderobumuz burada. Həm ayaqqabıla yerləşdirmək. Aşağı ayaqqabı sağlanıcı, üst isə üst geyimlərinizi, gödəkçələrinizi yerləşdirmək üçün yer. Burada maraqlı bir vitrin, güzgü. Yer, mozaika granit, vazir kəsimlə, üstü döşəmə altı və keçirik mənzilin qonaq otağına. Yataq otağından başladıq. Yataq otağından başladıq. Düzələn hissə buradır. Ev yox, bu səfər düzələn hissədən başladıq. Geniş də ölçü. Döşəmə laminat. Plintuslar, ideal plintus. Aboylar yataq otağına uyğun. Nə tünt deyil, nə açıq deyil. Zövqlə seçilib. Teksturalar pərdə ilə tutur. Spotlar, ikili spotlardan istifadə edilib tavanda, lüstur, qəşən lüsturu var və keçdik, pəncərə baxır mətbəxə, yataq otağının pəncərəsi baxır mətbəxə, mətbəx birinci işıqladı, məsafə azdır əsas pəncərə ilə oradan, rahat işıqlanması təmin olunur bu otağın və gəldik qonaq otağına, maraqlı altıspan işləmə, gizli işıq, lüstur. Qəşən seçilib, o lüsur daha qəşəndir. Bu daha qəşəndir. Bunu da göstərək sizə. Qonaq otağında da rəhləri görürsünüz, yəni bir-birindən uyğunlaşdırılır. Hündürlüyü də yaxşıdır. Hündürlüyü yaxşıdır, hər hansıdır. 3 metr rahat var. Var, var. 3-dən də çox olar belə. Bir balkonu var, balkonu bağlayıb, ev sahibi açıq saxlamayıb. Oranı göstərəcək sizə. Birinci qonaq otağın mən genişliyini göstərim, başımız qarşıdır lüsturlara. Geniş qonaq otağı var. Tualet qədər genişdir, yəni burada istəriz modeli yerləşdirə bilər. Üçüncü divan yerləşə bilər ora. TV stand sağdadır, TV yeri sağda nəzərdə tutulub, internet çıxışla bir yerdə burada. Yemək masası, 6 nəfərli yemək masası o hissəyə rahat sığışar. Radiatorlar qoyulub, kombi qoyulub, balkon bağlanılıb, jalüs pərdə qoyulub bura. Kombi sistemi burada, qaz sayğacı burada, kollektor sistemimiz də aşağıda. Hazırdır, kombi, radiatorlar, hər şey hazırdır. Bir dənə əşyaları yerləşdirir. 70 kvadratın, yəni haqqın verir mənzil. Həqiqətən 70 kvadrat var. Mətbəxdə belə yemək masası rahatlıqla bu hissəyə 3 nəfərlik. Çox böyük. 4 nəfərlik də qoymaq olar, üzbəyüz oturmaq, amma biraz burada işləməyə mani olar mənzə. Mən daha bağda görürüm, o kifayət görə yaxşıdır, əladır. Yəni, 2 otaqa düzəlməti süperdir. Görürsünüz yerləşməni. Burada da koridordakı granitdən burada da istifadə edilib, tekstura eynidir granitlərin. Yəni, kifayət görədir, az işlənə şeylər yuxarı yerləşdirin. Burada havalandırma sistemi də var, hər şey hazır. Havalandırma sistemi var. Birbaşa qoşulub, aspirator qoşulub, birbaşa çölə, mənzildən çöl hissə. Bu pəncərəsi yapalım. Buradan birbaşa birinci işıqladı, mətbəx onu göstərək sizə. Birinci işıqladı, soyucu yeri, paltar yuyan yeri, hər şey nəzərə alınır. Ən böyük qonaq otağı. 70 kvadrat ölçü, Hafiz, məlumat. 70 kvadrat ölçüdür, ikinci mərtəbədə yerləşir. Nizami rayonu Çobanzadə küçəsi. Oskar Şahlı sarayın yanında. Neftçilər metrosuna piyada 10-15 dəqiqə məsafədə. Sanuzeldə də gördüyünüz kimi aksesuarlar tam olaraq quraşdırılıb. Burada bu ışıq, bunun olmalıdır. Gizli ışığı da var moydadırın arxasında, güzgünün arxasında. Burada isə duş kabin yığılıb. Parket kafellərdən istifadə edilib burada. Taxtaya oxşadır bəzi adamlar, zəngurlar bizdən soruşurlar ki, hamama divarına niyə taxta vurulub, belə kafel görəndə.
Bu taxta deyil, parket kafel deyirlər bunlara, parket granit. Belə, keçsik koridora, suçulka da burada. Qiymət nə idi Hafiz? 70 kvadrat ölçü. 70 kvadrat otağa düzəlmə, qiymət 112 min manat. Start. İlk olaraq ilkin qiymətdir. Start qiymət 112 min. Təbii ki, qiymət ilə məzlə baxdıqdan sonra hesabinə danışacaq, yəni ortaq qiymət tapılacaq. İndirim nəzərdə tutulur, belə deyək. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə, hörmətlə, rəqəmləşir.